Çox gərginsiniz və beyninizin çox dolduğunu mu hiss edirsiniz? Gəlin birlikdə beynimizi sakitləşdirək. Bu gün sizə beynimizi sakitləşdirmək üçün bir nəfəs texnikası öyrədəcəm. Bu nəfəs tərzi simpatik sinir sistemini mübarizə apar və ya qaç reaksiyasını söndürür, parasimpatik sinir sistemini istirahət et və həzm et reaksiyasını aktivləşdirir. Təşvişdən, panik atakdan, stressdən, yuxusuzluqdan əziyyət çəkirsinizsə, köməkçi bir rahatlama vasitəsi kimi bu nəfəs texnikasından istifadə edə bilərsiniz. Qeyd etmək istəyirəm ki, bu texnika sadəcə bir yardımçı vasitədir. Əgər təşviş pozuntusundan, panik atakdan, xroniki stressdən və sairədən əziyyət çəkirsinizsə, orada kök səbəb üzərində işləmək, yəni terapiya çox vacibdir. Bu öyrətdiyim texnika sadəcə özünə qayğı, rahatlamaq üçün bir vasitədir.